Neftçala rayonunun aşağı Surra kəndində 10 yaşlı məktəbli Qızılcadan həyatını itirib. Kənd sakini 2013-cü il təvəllüdlü Əliyevə Samirə Elxan qızı xəstəxanaya çatdırılsa da, həkimə qədər ölüm halı qeydə alınıb. Yaxınlarının bildirdiyinə görə o bir həftə əvvəl Qızılcaya yoluxub. Ailəsi onu ev şəraitində müalicə etməyə çalışıb. Lakin getdikcə vəziyyəti daha da ağırlaşıb. Əliyevə xəstəxanaya aparılan zaman yolda vəfat edib. Onun qardaşı da bir müddət əvvəl Qızılcaya yoluxub və sağalıb. Faktla bağlı araşdırma aparılır. İkim 2023-cü ilin əvvəllərindən dünyanın bir çox ölkələrində qızılca xəstəliyinin alovlanması müşahidə olunur. Səhiyyə Nazirliyinin məlumatına görə son aylarda digər ölkələrdən ölkəmizə gətirilən yoluxma halları regionda artmaqdadır. Ölkə ərazisində qeydə alınmış qızılca hadisələri arasında bəzən risk qrupuna aid olan uşaqlarda ağırlaşmalar, yanaşı bakterial infeksiyaların inkişafı, gecikmiş müraciətlər və ya yanlış diaqnostika hallarına rast gəlinir. Valideynlərin nəzərinə çatdırmaq istəyirik ki, uşaqların sağlamlığının qorunması və yoluxma hallarının qarşısının alınması məqsədilə ölkədə qüvvədə olan profilaktik peyvəndlər təqviminə əsasən 1 və 6 yaşlarında olan bütün uşaqlar 2 dəfə qızılca, epidemik parotit və məxmərək infeksiyalarına qarşı vaksinasiya olunmalıdırlar. Bu barədə Səhiyyə Nazirliyinin çağırışında bildirilir. Peyvəndin birinci dozasını vaxtında almayan uşaqlar tez bir zamanda vaksinasiya olunmalı, 6 yaşına çatdıqda isə peyvəndin ikinci dozasını almalıdırlar. Hər hansı səbəbdən peyvəndin ikinci dozasını vaxtında almayan 10 yaşa qədər uşaqlar tez bir zamanda peyvəndin ikinci dozasını almalıdırlar. Peyvəndin hər iki dozasını vaxtında almayan 10 yaşa qədər uşaqlar isə minimum 4 həftə intervalla peyvəndin birinci və ikinci dozasını almalıdırlar deyə Səhiyyə Nazirliyinin açıqlamasında bildirilir. Qızılca xəstəliyi artandan təbib tabeliyyəti müəssisələrində həm profilaktik işlərin həyata keçirilməsi ilə bağlı, həm də xəstələrin ərazidə müşahidəsi üçün sahə prinsipi ilə işləyən sahə həkimlərimizin, poliklinika həkimlərimizin fəaliyyəti gücləndirilir. Bundan başqa bu simptomlarla bağlı həm valideynlərlə, həm məktəblərdə, həm bağçalarda və digər müəssisələrdə bununla bağlı sahə həkimlərimizin və ixtisas həkimlərimizin həm müəllimlərlə, həm də ki, oradakı valideynlərlə görüşlərimiz həyata keçirilir ki, bu işi son zamanlar daha da intensivləşdirmişik. Məqsəd odur ki, vətəndaşımıza qızılcanın hər hansı bir simptomu haqqında məlumat verir ki, hansı simptomlar övladında gördükdə artıq tibb müəssisəsinə müraciət etsin. Qızılca ilə bağlı vəziyyət hal-hazırda stabildir, çünki müraciətlər var tibb müəssisələrimizə və müraciətlər hər biri vətəndaş tibb mərkəzləri, infeksion şöbələrimiz, yoluxucu və sektor şöbələrimiz bu fəaliyyət üçün tam hazırdır. Və müraciətlər var həm poliklinikalarımıza, həm ambulator şəkildə müraciətlər var, həm də stasionar üçün müraciətlər olur. Əlbəttə, çeşidləmə həyata keçirilir, xəstələrin vəziyyəti dəyərləndirilir. Ehtiyac olduğu təqdirdə stasionar müalicə üçün xəstələr yerləşdirilir. Digərləri isə ambulator olaraq evdə nəzarətdə, həkim nəzarəti ilə müşahidə altında saxlanılır. Və vətəndaşlarımızın mənim vətəndaşlarımızdan, valideynlərdən xahişim və tələbim ondan ibarətdir ki, yəni hər hansı bir övladında qızılca ilə bağlı və ya hər hansı bir yüngül bir simptomatika olduqda belə tibb müəssisələrimizə müraciət eləsinlər. Yəni evdə mən müalicə eləyirəm prinsipi ilə bu xəstələri nə yüngülünü, nə ağırını müalicə eləmək düzgün deyil. Ölkəmizdə tüğyan edən qızılcanın fiziki təsiri barədə izləyicilərimizi kifayət qədər məlumatlandırmışıq. Bəs bu xəstəliyin nevroloji aspektlərdə necə fəsadları varmı? Sualımıza uşaq nevroloqu Təranə Həşimova cavab verir. Bu, bildiyimiz kimi, infeksion xəstəlikdir. Təbii ki, sinir sisteminə iz buraxmadan keçmir. Körpə uşaqlarda yuxu pozuntusu, narahatçılıq, qidadan imtina bu kimi problemlər yaradır. Böyük yaşlı uşaqlarda isə əsasən aqressivlik, yenə də sinir sisteminin yuxu pozuntusu kimi biruzə verən bir geniş simptomatikalar olur və eyni zamanda ən ağır problemlərdən biri uşaqlarda beyin toxumasına təsir göstərməklə qıcolma tutmalarının olması və eyni zamanda əgər daha ağır bir vüsət alarsa, yəni uşaq vaxtında müalicə olunmazsa, vaxtında həkimə müraciət etməzsə, peyvənddən yayınarsa, daha ağır problemlər hətta qızılca ensefalitinə qədər gətirib çıxara bilər. Həkim eyni zamanda bildirir ki, xroniki nevroloji xəstəlikləri olan uşaqların valideynləri daha diqqətli olmalıdır.
Və anamnezində hər hansı bir nevroloji problemi olan uşaqlar, xüsusən də nevroloji ağır xəstəliklə əziyyət çəkən uşaqlar, hansı ki, uşaq serebral eflicidir, epilepsiya kimi xəstəlik keçirən uşaqlar və digər nevroloji simptomatika ilə böyüyən uşaqlar, təbii ki, bütün infeksiyalar kimi qızılca infeksiyasında təsiri bilavasitə beynə təsir göstərməklə ağır fəsadlar verə bilər. Bu kimi uşaqlar risk faktorlarına aiddirlər. Bəs uşaqlarımızı qızılcadan necə qoruyaq? Nevroloqun bu yöndə tövsiyələrini də dinləyək. Birinci növbədə ətraf mühitdə olan, deməli, ətrafda olan deyək ki, xəstə uşaqlarla təmas olmamalıdır. Əgər tutaq ki, uşaq məktəbə gedirsə, məktəbdə belə bir xəstəlik aşkarlanıbsa, o uşağı mütləq şəkildə məktəbdən, dərsdən saxlamaq lazımdır və kolleksiyaya buraxmamaq və əgər artıq uşaq buna yoluxubsa, vaxtında həkimə müraciət etmək, qidalanmasına fikir vermək, gigiyenik qaydalara fikir vermək və əgər məsləhət görülərsə, təbii ki, pediatrlar tərəfindən mütləq şəkildə uşaqlar peyvənd olunmalıdır. Xatırladaq ki, Azərbaycan Respublikasının Səhiyyə Nazirliyi də valideynlərə uşaqları qızılca peyvəndə etdirməklə bağlı fəal olmağa çağırır. Son zamanlar qarın ağrısı ilə müraciət edənlərin sayı artıb. Bunu STB xəbəri açıqlamasında pediatr, gastroenteroloq Fərid Məmmədov deyib. Həkimin sözlərinə görə qarın ağrılarının səbəbi əvvəllər müxtəlif xəstəliklər ilə bağlı idisa, indi qızılca infeksion xəstəliklərlə əlaqəlidir. Qarında sancının olması bu xəstəliyin əsas simptomlarındandır. Bu qarın ağrılarının səbəbinin əvvəllər məsələn qəbizlik olurdu və ya da başqa bir sorunlar ola bilərdi, genetik xəstəliklər ola bilərdi. Amma son vaxtlar təəssüf ki, qızılca və digər infeksion xəstəliklər fonunda da qarın ağrısına gələn uşaqlarımız çoxdur. Qızılca bizim ən böyük bəlalarımızdan birinə çevrilməyə başlayır. Bunun da səbəbi biz özümüzük. Yəni uzun müddət həkimlərin belə deyək də barbar bağlamağına baxmayaraq peyvənddən uzaqlaşdırılma, peyvəndlərin olunmaması bu fəsadı yaratdı. Yəni şəxsən mənə sual verən pasientlərimə deyirəm ki, mən öz övladlarımı vurdurmuşam bu peyvəndi. Sizin də övladınızı vurdurmağı tövsiyə edirəm. Əslində biz öz övladımıza peyvənd vurdurmamadan tək özümüzü deyil, digər uşaqların da haqqına girmiş oluruq ki, biz qoruyucu olduğumuz müddətcə o birlərdə olan hər hansı bir infeksion bir durum yayılmaz. Həkim qeyd edib ki, qızılca xəstəliyini yüngül keçirsək belə yenə də daşıyıcı funksiya davam edir. Bu isə qlobal pandemiyanın yaranmasını gətirib çıxarda bilər. Bəs xəstəliyi evdə həkim nəzarəti olmadan müalicə etmək doğrudurmu? Sualın cavabını həkimdən dinləyək. Xəstəlik baxımından həmin vaxtda artıq infeksion durum izlənməlidir. Yəni bir tərəfdən sadəcə bağırsaq düzənlənməlidir və ondan izlənməlidir. Yəni bizim eləyəcəyimiz çox təəssüf ki, ekstra bir şeyimiz yoxdur. Ev üsulu ilə daha çox bol maye qəbul olunması, yəni virus infeksiyalarında və ya da digər bakteriya infeksiyalarında tövsiyə elədiyimiz kimi bol maye qəbul olunur və eyni zamanda digər kontaktların minimuma endirilməsi, yəni ikincil infeksiyadan qorunmaq üçün. Qızılca yoluxucu xəstəlikdir, kəskin pneumoniya və beyin ödəminə gətirib çıxara bilər. Bu səbəbdən mütəxəssislər hazır ki, epidemioloji vəziyyəti nəzərə alaraq peyvəndlərin vacibliyini geniş kütləyə çatdırmaq üçün pandemiya elan edilməsi ehtimalının mövcudluğu barədə danışır. Xatırladaq ki, bugün Rumıniyada qızılca pandemiyası elan edilib. Rumıniya Səhiyyə Nazirliyindən açıqlamada bildirilir ki, bunun səbəbi uşaqları peyvəndə təşviq etməkdir. Tibb ərazi bölmələrinin idarə etmə birliyinin tabeliyində fəaliyyət göstərən Sabunçu Tibb Mərkəzində cərrahi profilli reanimasiya və əməliyyat bloku əsaslı təmir olunub. Açılış mərasimində icbari tibbi sığorta üzrə Dövlət Agentliyinin idarə heyətinin sədri Zaur Əliyev, təbibin icraçı direktoru Vüqar Qurbanov iştirak ediblər. Cərrahi profilli reanimasiya şöbəsi süni tənəffüs aparatları, defibrillator, çətin intubasiya dövrü üçün videolarinskop, EKG aparatları ilə təchiz edilib. Eyni zamanda ağır kəllə beyin travmaları, eləcə də müştərək travmalarla daxil olan xəstələrə əməliyyatxanada ibarətdir. Bunlardan həm neyrə cərrahi əməliyyatları, həm travmatoloji əməliyyatları, həm də ümumi cərrahi əməliyyatlardır.
həyata keçirəcək bütün avadanlıqlarla təsis olunur. Cərrahi əməliyyatxana blokunda laparoskopik cərrahiyyəni həyata keçirmək üçün avadanlıq təsis olunub. Bundan əlavə, şöbə ağır kəllə beyin travmalı mədə bağırsaq qanaxması, kəsilmiş, deşilmiş yaralar və reanimasiya göstərişi olan pasientləri qəbul etmək üçün tam hazır vəziyyətə gətirilib. Respublika üzrə ən ağır yol nəqliyyat hadisələrində xəsarət alan xəstələrin birbaşa qəbulu, müayinə və müalicəsi ilə məşğul olan cərrahi profilli reanimasiya şöbəsi və əməliyyat bloku artıq tamamilə yeni, ən müasir tibbi avadanlıqlarla təchiz olunub. Direktor qeyd edib ki, hazırda mərkəzdə radiologiya şöbəsinin genişləndirilməsi üçün təmir işləri aparılır. Hal-hazırda MRT, KT, kompüter tomografiya, maqnit rezonans tomografiyası və radioloji şöbənin daha da geniş xidmət verməsi üçün təmir işləri davam edir və yaxın müddətdə həmin şöbədə şüa terapiyası şöbəsi və radioloji şöbəsi fəaliyyətə başlayacaq. Burada yeni xəstəxana yeni avadanlıqlar, ultrasəs müayinəsi avadanlıqları, rentgen, maqnit rezonans tomografiyası, kompüter tomografiyası avadanlıqlarla təsis olunacaq. Əməliyyat bloku isə müasir tələblərə cavab verən narkoz aparatları, monitorlar, masalar, laparoskopik cihaz və alətlər, endoskopiya, beyin əməliyyatı üçün mikroskop cihazları, ən müasir cərrahi toxuma idarə etmə sistemləri, bipolyar və monopolyar xüsusiyyətləri olan koagulyatorlarla təchiz edilib. Şahnur Qasımova, Bəxtiyar Nəsirli, STV Xəbər. Azərbaycan Psixiatriya Assosiasiyası və Nəfəs Psixi Sağlamlıq Akademiyasının birgə təşkilatçılığı ilə Bir Ömür Psixi Sağlamlıq Konfransı keçirilir. Konfrans ümummilli lider Heydər Əliyevin 100 illik yubileyinə həsr olunub. Yeni klinikada keçirilən konfransda yerli və xarici psixi sağlamlıq mütəxəssislərinin təqdimatında aktual mövzuların təqdimatı və debatları, eyni zamanda nevroloq, pediatr, uroloq və digər ixtisaslar üzrə mütəxəssislərin multidisiplinar yanaşması müzakirə olunub. Bir ömür psixi sağlamlıq dedikdə günlərdən birinci gün uşaqlıq problemləri, ikinci gün yeniyetməlik, daha sonra yetkin yaş və yaşlıq da yaşanılan psixi problemlərə həsr olunubdur və bu sahədə istər Türkiyədən, istər Azərbaycandan söz sahibi, alimləri, tədqiqatçıları və bu sahədə praktik iş aparan həkimləri dəvət edəmişik. Nəinki Azərbaycanda, dünyanın bir çox ölkəsində psixi sağlamlıq stigmadan əziyyət çəkən bir sahədir, yəni damğalanmadan əziyyət çəkən bir sahədir. Ona görə həm burada bu stigmatizasiyanın bir mənada qabağını almaq və bu problemlərdən əziyyət çəkən insanların cəmiyyətə adaptasiyasını asanlaşdırmaq üçün insanların maariflənməsidir ən təməl məqsədimiz. Tədbir ərzində mütəxəssislər müvafiq olaraq insan həyatının 4 dövrünü əhatə edən uşaqlıq, yeniyetməlik, yetişkinlik və yaşlılıq mövzularını müzakirə edəcək. İstənilən ixtisas sahəsinin inkişafı üçün, populyarizasiyası üçün belə tədbirlər lazımdır. Bizdə qabaqlar da tez-tez olub, indi də imkan daxilində olur. Psixiatrlar heç vaxt tənbəllik eləməyib. Yəqin ki, yadınızdadır. İlk dəfə ixtisas sahəsində elmi jurnal bizdə çap olunub. Biz çap eləmişik 1999-cu ildə. Bugünə qədər Azərbaycan Psixiatriya jurnalı çap olunur. Biz çalışırıq ki, öz ixtisasımızı, öz sənətimizi günü-gündən inkişaf elətdirək. Konfransda elmi müzakirələrlə yanaşı həkimlərin sualları da cavablandırılıb. Hər gün 3 moduldan ibarət olacaq tədbirdə yerli psixoloq və psixiatrlar öz bilik və təcrübələrini və bu sahədə ən son yenilikləri konfrans iştirakçıları ilə bölüşəcək. Lənkəran Regional Perinatal Mərkəzində 60 yaşlı qadın uşaq dünyaya gətirib. Bu barədə məlumat Lənkəran Rayon Mərkəzi Xəstəxanasının sosial şəbəkə hesabında yayılıb. Bildirilib ki, Lənkəran Rayon Bürcəli kənd sakini 1963-cü il təvəllüdlü Səfərova Ayxanım İltifat qızı hamiləliyin 37-ci həftəsində dekabrın 5-də qeysəriyyə yolu ilə çəkisi 3100 qram, boyu 49 sm olan qız uşağı dünyaya gətirib. Əməliyyatdan sonrakı dövr fəsadsız keçib. Ana və körpənin vəziyyəti qənaətbəxşdir. Qeyd edək ki, bu ananın birinci hamiləliyidir.